Prezident İlham Əliyev, Vüqar Müzəffəroğlu səfərliyinə Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun icraçı direktor vəzifəsindən azad edib. Qeyd edək ki, Vüqar səfərli fondu 2009-cu ildən rəhbərliyə edirdi. Prezidentin digər sərəncamına görə Əhməd Məhəmmədoğlu İsmayılov Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun icraçı direktoru təyin edilib. Qeyd edək ki, Prezident İlham Əliyevin sərəncamı ilə söz gedən vəzifəyə gətirilən Əhməd Məhəmmədoğlu İsmayılov daha öncə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin direktor mavini vəzifəsində çalışıb. Yeni vəzifədə Vüqar Səfərlini əvəzləyən Əhməd İsmayılov 1980-ci il Kanadan olub. 2002-ci il Bakı Dövlət Universitetinin hüquqşünaslıq ixtisası üzrə bakalavr, 2016-cı ildə Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının dövlət qulluğunun təşkili və idarə edilməsi ixtisası üzrə magistr dərəcəsi alıb. 2002-ci ildə Bakı Neft Energetika Kollecində müəllim, 2004-5-ci illərdə Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkilinin aparatının vətəndaş və siyasi hüquqlarının müdafiəsi sektorunda böyük məsləhətçi, 2005-8-ci illərdə Azərbaycan Respublikasının Nəqliyyat Nazirliyinin hüquq şöbəsində baş məsləhətçi vəzifəsində işləyib. 2008-2011-ci illərdə Azərbaycan Respublikasının Dövlət Dəniz Administrasiyasının Hüquq, Qadr və Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri 2011-18-ci illərdə aparat rəhbəri vəzifəsində çalışıb. 20 iyun 2018-ci il tarixində Dövlət Dəniz Agentliyinin direktor mavini vəzifəsində çalışıb. 2009-15-ci illərdə Yeni Azərbaycan Partiyasının Dənizçilər İlk Ərazi Təşkilatının sədri olub. 2019-cu ildən etibarən Heydər Əliyev Fondu Regional İnkişaf İctimai Birliyində ekspert vəzifəsində çalışan Əhməd İsmayılov ailəlidir.